Leydi siz azad edilmiş ərazilərdə aşırılan minəvə sursatlarla bağlı Anama sərgi təqdim edir və kadrlardan da gördüyünüz kimi bu sursatlar və minalar o cümlədən zirehli geyimdə sistemləri də var burda. Bunlar azad edilmiş ərazilərdən gətirilib və biz elə Anamanın əməkdaşı Musa müəllimləndə bu minalarla bu tapılan sursatlarla bağlı ətraflı sizi məlumatlandıracağıq. Musa müəllim xoş gördük. Ümumiyyətlə bizə lazımdır elə burada gördüyümüz bütün ə, minaları, sursatları tamaşaçılara çatdıraq və bunlar ə, hansı ə, funksiyalara sahibdirlər və ə, nələrdən əsasən ə, təhlükəsi nə qədər, nə dərəcədədir. Buyurun. Aydınlar. İşğaldan azad olunmuş ərazilərdə təbii ki, təhlükənin miqyası çox böyükdür, hərbi sursatlara dair. Biz burada kiçik bir vaxt ərzində, həm də kiçik bir guşədə əsas təhlükə mənbəyi olan sursatlar barədə məlumat veririk. Burda daxildir minalar, istər piyada lehinə minalar, istər ön sırada gördüyünüz tanka lehinə minalar, minatan mermiləri, əl qumbarları, silah qumbarları, burda gördüyünüz kaset sursatlardan atılan bombadıçlar, bir də müxtəlif yerlərdə rast gəlinə bilən, məsələn, bu tip və yaxud bu tip tələlər, sürpriz minalar və yaxud da ki, əldə qayırma tələlər. Biz bunlar barədə sizə qısaça məlumat verəcəyik. Ərazilərimizdə ən sox indiyə ki məşhur olan mina növü PMN seriyası minalardır. Bu Sovet istehsalı PMN minasının korpusu görürsüz ebanitdəndir. Bunların içərisində 200 qram partlayıcı maddə olur. Məsələn yan kəsi ilə baxanda bu ıı, vurucu element, partlayıcı maddə və təzyiq lövhəsi döyüş vəziyyətinə gətirildikdə onun üzərinə 8-25 kq çəki düşməsi kifayət edir ki, bu mina işə düşsün. Burda gördüyünüz 3000-la isə Ermənistan istehsalı mənalardır. Bax burda üzərində görürsüz E001 M yazılıbdır. Məsələn, kameraya tərəf çevirək. Bu mina da isə Ermən alfabesi ilə gördüyünüz kimi yazı var. PMN E PMN E seriyası və E001 -E. Əm, bunlar bir-birindən çox kiçik bir vurucu mexanizmdə dəyişiklik edilməsi ilə fərqlənir. Birinin vurucu iynəsi klassik PMM minasındakı kimi orta hissədədir, digərində isə qapağın altındadır vurucu iynə. Və partlayıcı maddələri 200 qramdan 100 qrama endirilibdi. Amma bu onun yenə də məhfətmə və yaxud zərər vermək xüsusiyyətini dəyişmir. Çünki partlayış dalğalı plastik minaları Asaisteyinatı öldürmək yox, yaralamaqdır və döyüşdə də bir nəfər yaralanan əsgəri mütləq şəkildə 2 nəfər daşımalı olur və bütün qrup onlara görə ləncir, bütün qrupda əl əhval-ruhiyyə aşağı düşmüş olur. PMN seriyasından sonra PMN 2 minaları. Bax burda gördüyünüz özünün xarakterik xüsusiyyəti görünüşünə görə bunu başqa minalarla qarışdırmaq mümkün deyil. Və PMN-ə görə bu daha etibarlıdır, germetikdir, uzun zaman, məsələn, zamanında Vietnamda cənggərliklərdə basdırılmış PMN minaları hələ də orada tələfata yol açır. Bu minalardan sonra ərazimizdə daha çox tapılan minalardan biri də bax bu klassik PMD 6 hansı ki 40-45-in müharibə dövründən istifadə olunan bir mina növüdür. Sadə taxta konstruksiya qutudu içərisində 200 qramlıq partlayıcı maddə və vurucu, yəni Move seriyasından Move 2, Move 3 və yaxud Move 4 bu hissəyə qoyulur. Bunun kopyası olan plastik korpusdan PMP 6 minası 200 qram və yaxud da ki, bizim rastımıza çıxıb ki, burada da ə, az istifadə olunub. 100 qramlıq partlayıcı maddələrdən istifadə olunur. Burada gördünüz ki, T şəkilli bax bu çıxıntı, vurucu iynə var, burada da var. Bu metal element, burdakı metal element həmin iynənin çıxmasına mane olur. Bunun üzərinə 6-20 kq-a yaxın bir çəki düşdükdə, artıq bu sanca burdan çıxır və bu mina işə düşür. Yenə burada da yenə piyadanın, eee, insanın ayağını zədəleyir və insan hərəkət eləyə bilmir və təbii ki, kömək olmasa qan itirmədən də məhf ola bilər. Amma təyinatı öldürmək olan minalar, bax burada gördüyünüz qəlpəli minalar, e, Pom seriyasından, Pomz2, Pomz2M, OZM 72 mina, hansı ki, atılaraq havada partlayır. 2400 içərisində hazır qəlpələr var. Bax burada yan kəsi ilə görsənir. 660 qram partlayıcı maddə 80 santimetr yüksəkliyə atıldığı zaman bu minanı partladır və həmin qəlpələr 25 metr məsafədə canlı qüvvənə tam məhv eləyir. Amma o qəlpələrin ayrı-ayrılıqda zərər vermə qabiliyyəti 200 metrə qədər saxlanılır. Bir də istiqamətli min qəlpələnən minalar var ki, məsələn bu Mon seriyasıdır. Mon 50, Mon 100. Burda içərisinə baxsaq, burada kamera görsə, içərisində hazır qəlpələr var. Və burada görürsüz, hazır qəlpələr var. Düşmənə tərəf bu istiqamət çevrilir. Burdakı partlayıcı maddə plastik partlayıcı maddədir. Elektrik detonatörünlə idarə oluna bilər və yaxud da ki, e, bax bu minada gördüyünüz kimi tələm əftili ilə çəkilə bilər ki, gələn düşmən qüvvəsi bu tələm əftilinə toxunduqda e, düşmən tərəfə 50 metr məsafiyə saçılaraq, yəni e, qövslüvari saçılaraq qəlpələr hərəkət edir. Yəni bu içərisində 700-ə qədər hazır qəlpə olur. 1100 daha uzaq məsafə üçün 100 metr məsafəyə içərisində hazır 400 ədəd qəlpələr var və bu əsasən yarğanlarda, dərələrdə quraşdırılır, amma mon seriyası açıq ərazidə, meşəlikdə, ağaclarda birləşdirilir. Və onu da deyim ki, həmin qəlpələrin dəlmə qabiliyyəti o qədər güclüdür ki, kolonla hərəkət edən avtomobil, ilk avtomobil dəlik deşəyədər, ikinci avtomobildəki canlı qüvvəni də məhv edib və yaxud yaralanmasına gətirib çıxarda bilər. Burda qumbaraları görürsüz. Qumbaralar da nəyə görə təhlükəlidir? Qumbaralar çox asanlıqla işə düşə bilirlər. Bax məsələn klassik F1al qumbarası ən çox tapılan qumbaralardan və dünyada çox tanınmış istehsal olan qumbara növlərindən biridir. Patladıcısı uzərqim. Bax burdakı sancaq təbii ki filmlərdəki kimi dişlən çəkilmir, çünki kifayət qədər möhkəm metaldandır. Əllə bu sancaq düzəldilir. Çəkildikdən, atıldıqda bu gördüyünüz kimi bu dəstəy atılır və vurucu iləni saxlayır. İyni hərəkət elib bu detonator partdadır və partlayıcı maddə partlayır. Bu da 5 metr məsafədə tam məhv etmək içindir, amma qəlpələr 30 və daha artıq məsafədə yenə də zərər vermə qabiliyyətini saxlayır. Eyni ilə RQ-D5, burada RQ-42 daha köhnə modelləri görürsüz. Daha təzə model Afqanistan müharibəsi dövründən istifadə olunan RQN və RQO. Bax bu qumbaralardır ki, bunlar sadəcə vaxtla işə düşmür. Yəni digərləri atıldıqdan 3-4 saniyə ərzində işə düşürsə, Bunlar dəydiyi zaman zərbə mexanizmi olduğuna görə dəydiyi yerdə də partlayır. Yəni 1 saniyə ərzində də partlaya bilər. Baxır hansı sürətlə atılıb, hansı məsafə atılıb. Amma yumuşaq yerə düşsə yenə də 3-4 saniyə keçdikdən sonra partlayış baş verir. Eyni zamanda ə, yeni növ, hansı ki, hərbi ədəbiyyatda və yaxud internetdə məlumat olmayan yeni növ bir qumbara növü RGND. Bax burada gördüyünüzsə üzəri rezin örtüülü bir qumbaradır partlayıcı maddəsinin bax modeli yazılıb burada Dunarit. Həmin partlayıcı maddənin xüsusiyyəti odur ki, o partlayış zamanı eyni zamanda tüstü verir. Bu rezin örtüyün altında kiçik kürəciklər var, çoxlu sayda silikonla birləşdirilib və partlayış olan zaman, məsələn, bunun korpusu qalpflənirsə, burada artıq hazır qalpflər var. Bu da 5 metrdə canlı qüvvəni çoxsaylı hazır qəlpələrə görə tam məhv eləyir və öldürmə qabiliyyəti 20-25 metrə qədər özünü saxlayır. Eyni zamanda tanka lehinə tanklarla mübarizə edən zireli texnika ilə mübarizəsi, bax burada gördüyünüz RQQ 3 ə alqumbarasıdır. Bu qumbaranı da sancağı çəkilib atılan zaman arxasındakı kiçik paraşüt onu nizamlayır ki, bax bu şəkildə ə, hədəfə dəyisin. Dəyidikdə kumulyativ axın həmin tankın zreinin 15-20 santimetr qalınlığı da zrehi dəlir keçir, tankı məhv etməyə gətirib çıxardı. Digər silah qumbaraları da istər ə, ə, avtomatın altındakı lülə altı silahdan, istər də ki, müstəqil qumbaratandan atıla bilər. Ə, ərazilərimizdə eyni zamanda ıı, tələ tələlərə asılır. Məsələn, dəmir yolunda quraşdırılmış bir tələ növünü görürsüz ki, burada hərəkət ediyən zaman və bu detallın sıxılıb partlayışı burdakı partlayıcı mandadən partladır, reystradan çıxır və qata sıra dan çıxa bilər. Və yaxud burdakı hərəkət zamanı burada görs təhlükəsizlik sancağı var. Bu hissə basıldıqda sancaq çəkilir və ə, adi əl qumbarasının partladıcısından hazırlanmış partladıcı qurğu partlayıcı maddəni işə salır. Başqa siqnal mənalarını yürürsüz burada öldürməyib düşmənin hərəkət istiqamətini müəyyən eləmək üçün müxtəlif sərhəd zonalarında keçidlərdə quraşdırılır. Bax bu ə, bu şəkildə tələlərlə, tələməftillərlə quraşdırılır. Tələməftilinə toxunduqda bax bu P şəkilli sancaq çəkilir və mina işə düşür. Başqa yenə kaset sursatlardan atılan bax bu kəpənək adlanan bax belə bir formasına görə Ə, səpmə mina hansı ki əllənə basdırılmır. Ya aviasiya vasitəsi ilə, raket və artileya məmlələri vasitəsi ilə bu əraziyə səpilir, bir də xüsusi səpmə quruqları vasitəsi ilə ki, əraziyə sadəcə səpilir, hələsi bir istiqamətə deyə otluq ərazi üçün olanlar yaşıl rəngdə olur, səhralıq ərazi üçün sarı rəngdə və s. Əksəriyyətinin məsələn bu PFM 1-dir, PFM 1S modelləri müəyyən müddət keçdikdən sonra canlı qüvvə orada uminalara düşməyibsə öz-özün məhv edir. Amma bunların da ə, statistikaya görə bir 25 faizi məhv olmadan qalır. Sonradan yerli əhali üçün, əsasən də uşaqlar üçün, çünki kiçik ölçülü olduğu üçün uşaqlarda ə, oyuncağa bənzədirlər, onların marağını kəsb edir və fəcizə gətirib çıxarda bilər. Kaset sursatlardan atılan daha məsələn bir neçə model görür. Bu xarici modeldir M85, Sovet modeli olan külə şəklində Şoab 0.1 o 16 qəlpəli. Bir də ki, burada gördüyünüz 9N210 və bunun ə, oxşarı olan 9N235 bombadzığı da var ki, bizim ə, Bərdə şəhərində ə, məlum fəciəyə səbəb olan bombadzıq həmin növdəndir. Smet qurğusundan atılan 300 millimetrlik raketin içərisində bu buna 72 ədəd olur. Və həmin 72 ədəd bombadzıq hər dəfə futbol meydançası boyunda əraziyə səfələnir. Oradakı canlı qüvvəni E, tam məhv etmək və ya sıradan çıxartmaq üçündür. Və Bərdə şəhərinə atılan həmin bombacıqlar da məlum fəciəyə səbəb olublar. E, müxtəlif təkcə Bərdə şəhərində yox, Qoranboy rayonu ərazisində, e, digər cəphə yanı, Füzuli, Ağdam zonalarında da həmin bombacıqlardan biz aşkar edirik bugünkü gündə də partlamamış oldu da. Tank minalarına gəldikdə, bax burada gördüyünüz hamısı tank minasıdır. T-57 seriyası 57-ci ildən ə silahlanmaya daxil olub və bu günümüzə qədər də hələ istifadə olunur və biz ə, ərazilərimizdə bu minadan da tapırıq. Metal korpusdandır. Müxtəlif növ partladıcı ilə, məsələn, burada gördüyünüz NVZI 57-dir, amma burdakı da NVŞ 57-dir. Bu partladıcı ilə quraşdırılmış mina təcridən işə düşür. Ə, bunun tank minasının üzərinə 110-200 kq çəki düşdükdə bu metal korpus əzilir, aşağı əyilir və bu partdadıcının özün işə düşməsi üçün e, arxa hissəsindəki vurucu mexanizm var. O mexanizmin yayı 40-110 kq yükə tab gətirir. E, Bunun nəyə görə vurğulayıram? Zaman keçdikdə bu metal korpus karroziy olur, paslaya bilər. Pasladığıda artıq bu 200 kq çəkiyə ehtiyac yoxdur bu metalın əzilməsinə. Metal kağız formasında olur. O zaman adi insan çəkisi belə bu minanı işə sala bilər. Odur ki, hansısa bir ərazidə burada piyada ilə mina yoxdur. Sadəcə tanq ilə mina sahəsidir. Burada ayaqdan gəzmək olar. Bu tamamilə yanlış bir fikirdir. Burada gördüyümüz antena formalı çıxıntı isə artıq ıı, birbaşa bu minanın üstünə çıxanda yox. Texnika yanından keçirsə təkərləri orta hissəsi bu antena kimi çıxıntıya toxunduqda təxminən ee 120 200 kq-a yaxın güc lazımdır ki, bunun əyilsin. Əyldikdə bunun da vurucu mexanizmi işə düşür və bu mina həmin zireli texnikanın və ya adi texnikada ola bilər. Texnikanın altında işə düşür. Ən çox tapılan TM 62 seriyası minalardır. Bax, bunlar hamısı TM 62 seriyasıdır. M metal korpus olduğun bildirir, P plastik korpus olduğun bildirir. P2 var, bir də P3 polietilendən. Bunlar da müxtəlif növ partladıcılarla. Bax burada partladıcıların yan kəsin görürsüz. Bu NVCH 60-ın içərisində saat mexanizmi var. Qoruyucu sancaq çəkilib, işə salma düyməsi basıldıqdan sonra başlayır burdakı detonator çevrilməyə başlayır. Çevrilib tam Şaqqulu vəziyyət aldıqda artıq bu döyüş vəziyyətinə gəlmiş olur. Ki bunun üzərinə 200-550 kq-a yaxın çəki düşlükdə plastik korpus qırılır və bu təzyiq lövhəsi aşağı basılır. Aşağı basıldıqda mina işə düşmüş olur. Bunlardan nəyi vurğulamaq olar? Təbii ki, metal korpuslu minaları tapmaq, məsələn, mina detektor üçün o qədər də çətin deyil. Çünki adi plastik korpuslu piyada ilə minaları götürsək, onların içərisində 30-40 qram partlayıcı metal olur. Amma bu plastik korpus partlayıcı qurğunun da, yəni əsas işə salan qurğu budur. Bunun korpusuna baxdığınız kimi, bunun içərisində gözlə görünən demək olar ki, metal yoxdur. Metal sadəcə bunun alt hissəsində, bu sancaq yəni çəkilir, düymə basılır, bu metal kənarda olur. İçərisində 2 yay, 1 vurucu iynə və bir də gücləndiricinin yuvasının iki tərəfindən nazik alüminium örtü. Cəmi 4 qrama yaxın metal var. Və ona görə də bu e, minaqtarma cihazının bunu aşkar eləməsi çox böyük çətinliklər törədir ki, e, bunun tapılması minaqtaramdan yüksək peşəkarlıq, tələb eləyir, yüksək diqqət tələb eləyir. Burda gördüyünüz e, qurğu DU adlanan DU 62 idarə olunan mina sahələri üçündür ki, burda gördüyümüz istənilən TEMA 62 seriyası minasına bağlanıla bilər. Elektriklər e, kabelləri ilə e, mərkəzi idarəetmə mənzilində əlaqə yaradılır. Məsələn adi e, minalanmış bir yolda tank kolonuna gəldikdə birinci tank əgər minaya düşsə, hamısı digərləri bilir ki, ərazi minalandı, geri çəkilə bilər. Amma de, e, məsələn, döyüş taktikasına görə kolonun hamısının mina sahəsinə girməsi, ondan sonra partladılması nəzərdə tutulursa, bu şəkildə minalarla minalanır. Kolon tamamilə mina sahəsinin içinə daxil olduqdan sonra birinci və arxadakı mina, e, tanklar partladılır, sonra ortadakilər məhv edilməyə başlayır ta nisbətən müasir partladıcı qurğudur və bu TEM 72 minasının üzərində olan MVN 72 partladıcısıdır. Gördüyünüz kimi bunun içərisində plata var. Bu işarə bunun elektri elektrik ilə işə düşməsini, yəni işləməsini, batareya ilə işləməsini göstərir. Bu maqnitik mühiti hiss eliyi partdır. Yəni kütləm metal bunun üstündən keçdikdə üstünün basılmağına ehtiyacı yoxdur. Tankın altında partdır və özünün funksiyası kumulyativ olduğu üçün, yəni ziretdələn olduğu üçün tankın gövdəsini altdan dəri və tankı tam məhv edir. Minatan qurğularından atılan müxtəlif təyinatlı 120 mm, 82 mm və 60 mm-lik olan minata mermilərini görürsüz. Təyinatlara bax bu ağ xəttlilər işıqlandırıcı, qırmızı xəttli, yandırıcı, bu adi ümümlüldə OF yazısı ilə olan qälpfləli partlayış dalğalı, qara xəttli olan tərkibində ağ fosfor tüstülü təyinatlı olandı, gövdəsi bütöv qırmızı olan e, təşviqat, hansı ki düşmənin fikrini dəyişmək e, əhval-ruhiyyəsini pozmaq üçün içərisində məktublar olur, əraziyə məktub səpələnməsi üçündür. Daha sonra bu gördüyümüz 3 növdən ən sonuncuya biraz diqqətimizi yönəldə bilərik ki, bu döyüşlər zamanı Ermənistan Silahlı Qüvvələrinin ən çox istifadə etdiyi silah növlərindən, sursat növlərindən biridir. Serbiya istehsalı olan 60 millimetrlik mm minata mərkəzidir. Zirehli geyimlərimiz barədə qısaca deyə bilim ki, Vəq burda gördüyümüz 3G mina sahələrində istifadə olunmaq üçün dü. Bu geyim isə mina təhlükəti olmayan, döyüş sursatları təhlükəti olan ərazilərdə bir də partlayışlərində istifadə olunan zireli geyim növüdür. Zireli geyimlər üçün bizdəki tələblər beynəlxalq e, humanitar mina axarma aləmində də müəyyən olmuş STANAG 2920 tələblərinə cavab verir. Həmin tələblərə görə zirehli önlük, zirehli gödəkçə saniyədə 450 metr sürətlə uçan 1 qram qəlpəni eyni zamanda 60 santimetr məsafə 30 santimetr məsafədə 240 qram tratil partlayıcı maddənin partlayışına davam gətirməlidir. Üz qoruyucuları isə eyni ilə yenə də saniyədə 450 metr sürətlə uçan 1 qram qəlpəyə və 60 santimetr məsafədə 240 qram tratil partlayıcı maddəsinin partlayışına davam gətirməlidilər. Bundan başqa axtarış cihazımız sə burda nümayiş etdirilən Almaniya istehsalı olan Valon firmasının VMH 3 seriyası e, mina detektorodur. Bu detektor əslində bir metal detektordur. Bu bütün növ metalları tapır. Cihazın işləyib-olmamasını yoxlamaq üçün mina axtaran hər iki hərəkətdən bir bax burada gördüyümüz test subuğu ilə bu cihazı yoxlayır. Cihaz, e, test subuğuna baxsaq bir tərəfi boşdur, digər tərəfində isə Çiçiyi bax bu ölçüdə metal xəritəsi var. Müxtəlif əlvan və qara metalların qarışığından olan metal xəritəsi var. Ona görə də və bu cihazımızın həm işıq sensoru, həm səs sensoru, həm də vibrasiyası var ki, hər hansı bir ərazidə de, küləyli havada səsi eşitmək çətin olduqda işıq və vibrasiya gələn siqnal haqqında bizə məlumat verir. Çox təşəkkür edirəm. Baş mütəxəssis, anamandan baş mütəxəssisi Musa Məmmədov bizə burda minalarla bağlı Azad dilmiş ərazilərə tapılan minaralarla bağlı ə, belə də ətraflı məlumatlar verdi və burada da kadrlarda gördüyünüz kimi kifayət qədər minaralar və hərbi sursatlar var. Bunların hamısını ayrı-ayrılıqda Musa müəllim həm bizə, həm də izləyicilərimizin diqqətinə çatdırdı. Bu və ya digər xəbərlərdən xəbərdar olmaq istəyirsinizsə real izləyin.